Okay, Google. Su nişanı nədir? Kağızlara və ya əski naslara toxunarkən və ya işığa tutarkən müəyyən təsvir görünə bilər. Həmin şəkilə və ya yazıya su nişanı deyirlər. İlk su nişanlı kağız hələ 1282-ci ildə İtaliyanın kiçik Fabriano şəhərində hazırlanmışdı. ...20 manatı işığa tutsaz, orada xarı bülbülün təsvirini görərsiz. Bu da su nişanıdır. Yeni tədavülə buraxılan 1, 5 və 50 manatlıq əski naslarda Azərbaycanın dövlət gerbi və nominal dəyərin təsvir olunduğu su nişanı onları daha da mühafizə olunmuş edir.